Kutlu olsun dostlar, herkes hoş gördük. Sağ olun, ben kanalımı izleyirsiniz. Demek haftanın 5. gündü, taksiye işe çıktım. İlk sifarişimdi. Demek ilk sifarişe başladım Ayna Sultanova heykelinin yanından. Bolt, Uber, 99-33-91. Demek ilk sifarişi Uber şirketi verdi. İlk sifarişi Uber şirketinden icra edeceğim. Kral Hüseyin küçəsindən verib demiyorlar. Gedim yaxınlaşım, görüm ilk sifariş müştəri ara gelir. Demek dostlar, kardeşlere Kral Hüseyin küçəsindən 1 kilometr getirdim, 1 kilometr. Kral Hüseyin'dən geldiler, belə deyək də, Kral Hüseyin'dən geldiler Ayna Sultanov heykəlinin düz qabağına 1 manat 90 qəpik. Bot da buradan verdi. Yəqin ki Mərdəkana gedəcəm. Nə sifarişsə bot atqaz eləyəcəm. Uber elə müştərilər bu tərəfdə düşünəcək. Yolun öbür tərəfindən Mərdəkana verdi. 10 manat da olsa yazsa gedəcəm Mərdəkana. Mərdəkana getsən ondan abratqası Sibirizdən, Şuvalandan, dalğa bişdən zaddan verir. Hava istidam dənizdədir bu dəqiqə. Gedirəm bu sifarişi icra eləyim, çatım Mərdəkandan çəkiliş eləyəcəm. Dostlar, demək müştərini gətirdim. Mərdəkana gətirdim. Desəm ki, çox zəif qiymət yazır Uber. İnanmayacaqsınız. Mərdəkana 8 manata. Düzdür, bonus da var idi. 1 manat bonus. Görürsünüz, bonus oturub 1 manat. Əslində 8.90 yazmışdı. Müştəri yaxında düşdü, 8 manat yazdı. Bir manat da bonus verdi. Yenə min şükür, Allah'a min şükür. Heç nə, gedim şəhər istiqamətinə. Görüm hardan nə verəcək. Mərdəkan tərəfdəyəm. Düzü Mərdəkan buradan heç bir şirkətlər vermir. Amma fikrimdə var ki, buradan fikrimdə var ki, buradan şey eləyim, manatdan yığım gedim şəhərə. İndi görək də, görək sifariş hardan verəcək. Camaat bağda, dənizli istirahətdədir. Demək olar ki, Mərdəkana güclə girmişəm. Dəhşət propka var da, hamı özü bağa tərəf gəlir, yay aylardır, yayda belə olur da. İndi qışda burada heç kim olmayacaq. Görək Allahın köməklə növbəti sifarişimiz hardan verəcək. İnşallah işimiz ruzu bərəkətli olar. Dostlar, belə sifariş birinci səfərdir. Demək bir sifariş verdi Uber. Mərdəkandan Cavanşir küçəsinə gedirik. Cavanşir küçəsindən Hüseyin Cavid prospektinə, Elmlərə, Elmlərdən də Xırdalına. Dəhşət sifarişdir. Yaxınlaşıram sifarişə. Əgər sifariş 6-7 manat yazsa, getmeyeceğim sifarişə. Dostlar, gəl vurun baxım görüm. Babşım, nə sifarişdir? Məndən 3 kilometr aralıqdadılar. Vururam. Demək, nə gedişdi? 20 manat. Əla dostlar, gedim sifarişə. Demək, müştəriyə zəng elədim. Müştəri problem yoxdur, tələsməyin. Gəlin yavaş-yavaş. Əvvəl sifariş. 3 dənə adres 20 manat 90 qəpik. 20 manat da versələr, min bəlkə də Allah xeyrim versin. Gedim dostlar, dedim tez sürüm, müştəriyə çatım. Müştərini aparım, düşürdüm. Növbəti sifarişi edəcəm. Əslində Mərdəkan bu zonlardan, bu hissələrdən belə yaxşı sifariş gözləmirdim. Çünki yay qutarır. Yayda sifariş yaxşı olur. Desəm ki, 3 ay yay sifarişlərinin haradan gəlib getdiyini bilmədim, inanmarsınız. İnşallah nəzərdə sentyabr ayıdır. Sentyabr ayında da taksidən qəşən sifarişlər çəkəcəm. Görək nə bir sifarişlər olacaq. Müştərini aparım, çəkiliş edəcəm.